Salam dəyərli televizyon mütəxəbbir izləyiciləri, bizi Facebook, YouTube və TikTok üzərindən izləyən tamaşaçılarımız, xoş gəlmidiz sizi. Dəyərli izləyicilər, bu gün 15 noyabr 2022-ci ildir və həftənin çərşənbə axşamı günüdür. Mən aparıcını sevinçlə daha bir canlı debat verişində qarşınızdayam. Dəyərli izləyicilər, adətən üzrə səhər efirində mən oluram və günün birinci yarısı seyflər təqdim edirəm, amma bu gün müəyyən bəlli və üzürlü səbəblərdən dolayı günün ikinci yarısı sizin görüşünüzə gəlmişəm və təbii ki, bu gündə xəbərlər, qonaqlarımız, şərhlər və digər beşdə də işləri, günün sonuna qədər birlikdə olacağıq və bu gün yenə qaynar bir gündən var. Dəyərlizəci Qarabağdan maraqlı xəbərlər gəlməkdədir. Rusiya-Ukrayna müharibəsinin yeni detalları və Zelenskinin 10 şərti açıqlanıb bu barədə danışacağıq. Okeanotuyağın Azərbaycanə gələn hədləri var. Bu barədə danışacağıq və sizin hər birinizdən də xahişim odur ki, hər biriniz kimlər ki artıq bizə qoşulub və bizi izləmək üçün TV musahibətə köklənib, onların hər birini verilişimizi bir dəfə bəyənib paylaşmaqla bizə dəstək olsunlar. Dəyərli izləyicilər, ilk növbədə Xankəndindəki separatçılar hərki silah edilir. Nə baş verir Xankənddə? Qaynar olaylar var. Ermənistan parlamentinin Ədalət fraksiyasının deputatı Mitaksiakopyan media açıqlamasında deyib, bu barədəki artıq bir müddətdir ki, Rus sülh məramlarının məsuliyyət zonasındakı qanunsuz silahlı birləşmələrin tərk silahədlənməsi prosesi gedir. Onun sözlərinə görə, əvvəlcə zabit heyətində, daha sonra isə aşağı heyətdə ixtisarlar aparıldı. İndi isə növbə hərbi tip heyətinə çatıp. Star Xocavənd rayonundakı hərbi qospital artıq bağlanıb, əməkdaşlarına isə Heç bir izahat verilməyib. Eyni hal Xankəndi qospitalında da yaşanır, hansısa proses gedir. Yəni ki, tərkislah edirlər. Bu isə bir çox məqamlardan xəbər verir. O baxımdan gözlənən odur ki, e, demək yeni ə demək bir xüsusatlar olsun bu arada erməni əskərlə bağlı bir açıqlama var belə ki erməni əskər çılpaq fotolara bütün hərbi sirri satıb Ermənistan Milli Təhlükəsizlik Xidməti dövlətə xəyanət törədə şübhəli bilinən şəxsi saxlayıb dərli izləyir bu barədə qurumun yaydığı məlumatda bildirilir məlumata görə saxlanılan şəxs müdafiə nazirliyinin 2021-ci il avqust noyabr aylarında keçirdiyi hərbi toplanışlarda iştirak edib və şübhəli 2021-ci ildə sosial şəbəkələr vasitəsilə özünün yeri düşərgələrdə iştirak edən sayı, silahlar və digər məxfi məlumatları xarici kəşfiyyat xidmətlərinə ötürməkdə ittiham olunur. Dindirilmə zamanı şübhəli etiraf edib ki, özü xarici kəşfiyyatla əlaqə saxlayıb və göstərdiyi xidmətə görə həm söhbətinin çılpaq fotolarını əldə edib, araşdırma isə davam etdirilərmənlərdən gələn, e, yəni özlərinə, özlərinə xain addımları nə qədər çox olsa, bir o qədər yaxşıdır, biz isə onların xəbərlərini sizin nəzərinizə çatdıracağıq. Bu gün yəni gəlmiş ki, Nikol Paşinyandan da e, yeni bir açıqlama gəlib. Dəyərli izləyicilər, Azərbaycan prezidenti Əliyev Noyabrın 8-də hərbi formada hərbi auditoriya qarşısında təhdid edici və aqressiv çıxışında deyib ki, Sisyan, Goruz, Qafan və Ermənistanın digər şəhərləri onların gözü qarşısındadır və Ermənistan bunun nə demək olduğunu anlayır. Bu dincə halının həyassızcasına terrorizə etməkdir deyib Paşinyan də ərizləyir. Paşinyan yenə dilə gəlib Paşinyan yenə hardansə quvvə alıb və artıq aqressiv bəyanatlarda çıxış etməkdədir. Bax, məraq ki, sərhədlərimizdə təxribat törədən Ermənistan tərəfində sülh müqaviləsi ilə bağlı verdiyi şərtlərin və verdiyi sözlərin heç birinə əməl etməyən Ermənistan tərəfi, amma yenə də həyəssizcasına çıxış edib qarşı tərəfə öz adını qoyan da Ermənistan tərəfi konkret olusa Paşinyandır, dəyərli izləyicilər. Bu arada dediyimiz kimi, Okopyandan gələn bir açıqlama var ki, Xocavənd qospitanın bağlanmasına konkret olaraq Azərbaycan göstəriş verib. Bəli, burada nə baş verir? Bu günün ən qaynar hadisələrindən biridir. Belə ki, Erməni mediyasına parlamentin Ədalət fraksiyasının deputatı Metaxi Akopyan deyib ki, Xocavənd rayonunun hərbi hospitali bu yaxınlarda bağlanıb və işçilərə bunun nə üçün edildiyi ilə bağlı heç bir izahat verilməyib. Akopyan əlavə edib, "Uzun müddətdir ki, hiyləgərliklə əvvəlcə ordunun zabit korpusunda, sonra isə aşağı ştatda ixtisarlar aparılıb, indi isə tibb müəssisələrinə keçiblə. Stepanakert xəstəxanası da eyni vəziyyətdədir. Bəzi proseslər" gedir və tamamilə aydındır ki, hər şey silahsızlanmağa doğru gedir. Bununla bağlı işimiz var deyib, amma mən özümü qabaqlamaq, özümüzü qabaqlamaq və mütərzələri açmaq istəmirəm. Amma kofyan xəstəxanalarının işinin savatsız təşkilinə də diqqət çəkib, dəyərli izləyici deputatın sözlərinə görə baş verənlər təzyiqin nəticəsidir. Paşinyana kənardan təzyiqlər edilir, o isə artsa hakimiyyətə konkret olaraq təzyiq göstərir. Güman edirəm ki, bu paşinyanın göstərişi ilə edilir və Azərbaycan ona göstəriş verib deyə müxa açıq deputat iddia edib. Erməni mediyası isə xatırladıb ki, hökumətin son iclasında baş nazir Nikol Paşinyan Soçidə Rusiya və Azərbaycan liderlərinə Qarabağ hakimiyyətinin təklifini təqdim edib ki, əgər qondarma Arçax ətrafında beynəlxalq təminatlı demilitrizasiya zonası yaradılarsa, onda Qarabağ-a bu bütövlükdə müdafiə orduları lazım olmaya bilər deyə. Açıklamada bu detal öz əksini tapıb. Yəni bir hərəkətlənmə var, dəyərli izləyicilər, yeni xüsusatlar var və gözlənəndir ki, Erməni tərəfi bu addımlarla bağlı Yeni, e, demək, həmlələr e, edəcək. Bu arada Rusiya-Ukrayna müharibəsində yaddan çıxarmamalıyıq, çünki Zelenski Bu gün sülh üçün 10 şərtini açıqlayıb, bəli, bu günə qədər şərtimiz var deyirdi. Bu günə qədər müharibədən öncəki duruma ordular gəlməlidir, rus ordu geri çəkilməlidir, ondan sonra bəlkə düşünə bilərik deyirdi. Amma indi isə 10 şərtini açıqlayır dəyərli izləyicilər. Belə ki, sülhün Ukrayna formulu var. Ukrayna, Avropa və dünya üçün sülh. Mən G20 sammitində iştirak etdim, belə həll yolları üçün təkliflər verdim, konkret və dürüst bu barədə. Demək, Ukrayna prezidenti Volodimir Zelenski Telegram kanalında yazıb dəyərli izləyicilər qeyd edirik ki Zelenskinin təklifləri 10 bənddən ibarətdir konkret olaraq ə demək bunlar radiasiya və nüvə təhlükəsizliyi, ərzaq və enerji təhlükəsizliyi, bütün məhbusların azad edilməsi, Ukraynanın ərazi bütövlüyünün bərpası, Rusiya qoşullarının çıxarılması, hərbi əməliyyatların dayandırılması, ədalətin bərpa edilməsi, eyni zamanda ekosidlə mübarizə, eskalasiyasının eskalasiyasının qarşısını almaq və müharibənin sonunu müəyyənləşdirmək bu barədə Zelenski şərtlərini artıq bildirir. Bu arada Rusiya isə mükafat vəd edib, dəyərli izləyicilər, düşmən təyyarəsi orana nə vəd ediliblər, nə verəcəklər? Detallarla tanış olaq. Bizi izləyən bütün tamaşaçılarımızdan isə verlişimizi bəyənib paylaşmaqla bağlı ricam edirəm. Belə ki, Rusiya Müdafiə Nazirliyinin Zvezda telekanalı məlumat yayıb ki, Rusiyada qismən səfərbərlik çərçivəsində çağrılanlara Ukrayna silahlı qüvvələrinin texnikasının məhv edilməsi və ələ keçirilməsi üçün konkret olaraq pul mükafatı vəd edilib. Belə ki, telekanal eyni zamanda hərbiçilərə Hansı ödənişlərin ediləcəyini göstərən cədvəl belə tər, e, demək dərciyib. Siyahıda Ukrayna texnikasının məhv edilməsi üçün təşviq olunan məbləğlər belə sadalanır. Belə ki, əgər kimsə təyyarə məhv eləyərsə, o 300 min rubl, mükafat alacaq. Vertolyot məhv eləyən 200 min rubl, tank məhv eləyən 100 min rubl, pilotsuz uçuş aparatını məhv eləyən isə 50 min rubl mükafat alacaq. Zirehli ticarətçi isə e, demək e, bu rusca BTR-dir, öz-yeriyən artilleriya qurğusu S300 sistemi eyni zamanda eee demək e, bu tor sistemləri və ya reaktiv yaylı matəşi sistemi döyüş maşınında onların hər biri də 50 min e, rubl ə məbləğində mükafat gözləyir onlara məhv edənlərə. Eyni zamanda telekanal bildirir ki, Ukraynanın şəxsi heyətinin məhv edilməsi və ya digər tapşırıqlar üçün isə ayrı-ayrı ödənişlər də mümkünmüş kimi görünür. Yəni əsas odur ki, belə bir stimul yaradırlar bilmək olmaz, hələ rus əsgərləri hansılar ki, demək öz generalarına, öz ordu komandanlarına şişillə vururlar, onu cəzalandırmağa çalışırlar, onlar bu vədlələrə inanacaqlar mı? Bu vədlərin əsasında hansısa addım atacaqlar mı? Bu da təbii ki, sual dışarələrini özündə ə, demək ə, saxlayır dəyərlilər. Bu arada ə, demək Xavayev Paşinyanla görüşür, Blinken isə Zəngeri. Çox maraqlı bir məqamda hal-hazırda bu telefon trafik artmaqdadır Paşinyan ətrafında, Paşinyanla bağlı bu ə, demək danışıqlar mərhələsinin gərginləşməsi və alovlanması nədən xəbər verir? Sözsüz ki, hazırda xoşa gəlməyən, hətta müəyyən qədər təhlükəli hadisələr baş verir, dəyərlilər. Məqsəd isə Xankəndi və ətrafında yaşayan ermənlərə hansısa bir status qazandırmaqdır. Bu sözlərə Rusiya xarici işlər nazirinin Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması üzrə xüsusi nümayəndəsi İq Havayevin İravana səfəri və Amerika Dövlət Katibi Entoni Blinkinin Paşinyanla telefon danışığını şərh edən professor Qabil Hüseynli bildirib. Onun sözlərinə görə sülh danışıqlarında vasitəçi qismində iştirak edən tərəflər arasında ən destruktiv mövqe konkret olaraq Rusiyanındır və indiki məqamda Rusiyanın irəli sürdüyü təkliflər daha qəbul edilməzdir. Rəsmi Moskva Qarabağ statusu məsələsinin təxirə salınmasını və qarşıdakı illərdə yenidən gündəmə gətirilməsini təklif edir, həmçinin sülm məramlarının ölkəmizdə qalma müddətini hətta 20 ilə qədər artırmağa çalışır. Eyni zamanda Rusiyanın bəhs etdiyimiz məsələdə mövqeyi Azərbaycan ərazi bütövlüyünə hörmətsizlik, separatçıları dəstəkləmək və onları silahlandırmaqdan ibarətdir. Son günlər üzə çıxan hadisələr bir daha onu göstərir ki, Rusiya həm Gömrüdəki 102-ci hərbi baza vasitəsilə, həm də hava yolu ilə İran ərazisindən keçməklə Ermənistanı və separatçıları konkret olaraq silahlandırır. Yəni, dəyərli izləyicilər, bu bəzən e, belə deyək, fırtına öncəsi səssizliyə bənzər prosesləri hazırlayır Ermənistan tərəfi Rusiya ilə birlikdə təbii ki, və böyük bir hazırlıq prosesi yavaş-yavaş davam etməkdədir. Və indi isə separatçı tərəf tüküntülərin baş naziri kimi təqdim olunan Ruben Vardanyan isə daimi şəkildə Moskva ilə əlaqədədir və onradan aldığı təlimatları hətta araiq Arutunyanın başının üzərindən həyata keçirir. Test-test sülhdən Dambran Paşinyan isə verdiyi yalan bəyanatlarla sülh prosesini zədələmək, vaxtı uzatmaq və status məsələsini yenidən diriltmək üçün beynəlxalq ictimaiyyəti hərəkətə gətirmək məqsədi güdür. Bunu reallaşdırmaq üçün isə Amerikanda prosesə qoşulmaq və istilər belə ki, Amerikanın bu status məsələsində qəti mövqeyinin nə olacağını indidən demək mümkün deyil, çünki Vaşinqton həm ərazi bütövlüyündən, həm də Qarabağdakı ermənlərin statusundan bəhs edir. Mən Amerikanın Rusiya qədər pozucu və mərkəzdən qaçma meyllərini şirnikləndirən addımlar atacağına isə inanmıram. Fikrimcə Qarabağ məsələsində Avropa Birliyin mövqeyi daha məntiqlidir. Yəni Amerika Avropa Birliyi çərçivəsində aparılan danışıqlarda və qəbul olunan bəyanatlarda sülh üçün danışıqların davam etdirilməsinin digpli qeyd edilir, lakin status məsələsi heç bir halda gündəmə gətirilmir. Buda ekspertinin açıqlamasında öz əksini tapıb. Və Putin İravana nə aparır, dəyərli izləyicilər, hər kəs bu mövzu ilə bağlı təbii ki, öz versiyalarını səsləndirir. Belə ki, Rusiya prezidenti Vladimir Putinun Ermənistan səfəri sössüz ki, dünyanın diqqət mərkəzində olacaq. Putin bir yerə gedirsə, həmin onunca öz maraqları çərçivəsində gedir və indiki məqamda isə Qarabağdakı proseslər qaynar bir mərhələyə gəlib çatıb. Bunu demək üçün tədbirə akkreditasiya olunmuş Qərb mətbuatının sayını görmək kifayət edir. Yəni burada maraq olan bir şey var dəyərli izləyicilər. Putin Ermənistan'a nə aparır? Ermənistan'a nə ilə gedir? Və Rusiyalı politoloq, tanınmış Rusiyalı politoloq, hərbi analitik Vladimir Yevsey Ermənistan mətbuatına açıqlamasında bu barədə bildirib. Deyir ki, bu görüşdən gözləndirlər çoxdur. Proqnozlara əsasən QOTMT-nin tədbiri zamanı çox mühüm qərarlar veriləcək, amma şəxsən mən belə düşünmürəm. Çünki Putin ilə Ermənistan baş naziri Nikol Paşinin artıq hər şeyi detallara qədər müzakirə edib. Məncə bomba effektli bəyanatlar olmayacaq. Hər şey sakitcə keçəcək. Putin bu tədbirdə də Qərbə qarşı olan fikirləri ilə yadda qalacaq. Nə QatmT-nin, nə Bakcın, nə də İravanla bağlı mühüm dəyişiklik olacaq, deyə o qeyd edib. Eyni zamanda qeyd eləyir ki, Putin 22 noyabrda İravana səfər edəcəyi də gözlənilir xəbərlərlə paralel olaraq onun G20-yə qatılmayacağından bağlı Demək, informasiyalar da var. Demək, növbəti xəbərlərlə davam edirik. Bizi izləyən bütün tamaşaçılarımızı bir daha salamlamaqla yanaşı, xatırladıram ki, bir Putindən danışmışdım. Putindən də sürpriz bir təklif gəlib. Putində qeyd eləyib ki, bu şəxslər ölkədən qovulacaq. Rusiya prezidenti Vladimir Putin Ukrayna müharibəsi ilə bağlı saxta xəbərlər yayan vətəndaşlar üçün öz sürpriz təkliflərini açıqlayıb. Təklif qanunla təsdiqlənərsə, həqiqəti deyən ruslar üçün çətin günlər başlayacaq. Belə ki, Putin aprel ayında qəbul edilən Rusiya vətəndaşlığı qanununa vətəndaşlığın ləğvi və buna qarşı cinayətləri ümumiləşdirən düzəlişlər təklif edib və təqlif olunan qanuna əsasən Rusiya ordusu haqqında fikir verin. Bax, bu isə çox əhəmiylidir. Yəni artıq ordu barədə e, demək, ki, heç bir tənqidi fikir söylənilməməlidir. Tamamilə beyinləri yumaq taktikası həyata keçirilir və Putin deyir ki, Rusiya ordusu haqqında saxta xəbərlər yaymaqdadır. Narasa saxta xəbər deyicək, bəzən reallıqları e, Putin administrasiyası saxta xəbər kimi təqdim etmək istəyir, deyər saxta xəbərlər yaymaqda və ya ordunu etibarsızlaşdırmaqda təqsirli bilinən şəxslərin vətəndaşlığı ləğv edilə bilər. Təklifə əsasən Rusiyanın ərazi bütövlüyünü pozmağa çağırış edənlər və arzuolunmaz təşkilata mənsub olanlar da Rusiya dövləti tərəfindən vətəndaşlıqdan məhrum edilə bilər. Vətəndaşlığın ləğvi ilə cəzalandırılan cinayətlərin genişləndirilmiş siyahısını hazır olduğunu bildirən xəbərdə isə cinayətlər məsəl belə sadalanıb. Bax, bu hissədə çox diqqət demək Toğran məqamda artıq aylardır müharibə gedir və deyir ki, indən belə təxminən 3 meyimə oynamaq lazımdır. Görmürəm, eşitmirəm və danışmıram. Əks halda qanunun sərt üzü ilə demək üzləşəcəksiniz. Putin bunu ölkə vətəndaşlarına deyir. Demək, ictimaiyyəti radikal fikir ayrılığına sövq etmək birinci Rusya bayrağını təqrir etmək ikinci, terrorizm dövlət məmurun həyatını təhdid etmək üçüncü, narkotik və insanalver. Təbii ki, sonuncular ə, təbii ki, olmalıdı, amma eyni zamanda ictimaiyyəti radikal fikir ayrılığına sövq etmək məsələsi əslində bu günə qədər və hal-hazırda müharibənin indiki mərhələsində Rusiya ilə bağlı, Rus ordusu ilə bağlı kəskin tənqid fikr söyləmənin qarşısını almaq məqsədi daşıyır. Qeyd olunub ki, bu qanun dəyişikliyi anadandan gəlmə vətəndaş olan Rusiya vətəndaşlarını əhatə etməyəcək. Yalnız sonradan Rusiya vətəndaşlığını alanlara şamil olunacaq. Bu da bir başqa lətifədir. Rusiyalı deputatlar isə yeni qanun layihəsini tez bir zamanda parlamentdən keçirmək və imza üçün Putinın masasına qoymaq qərarına gəliblər. Rusiya parlamentinin aşağı, ə, demək, palatasının deputatı Dmitri Vyatkin deyib ki, hər kəs qərar verməlidir ya öz ölkən üçünsən, ya da yox. Görürlər ki, artıq təbliğat vasitələrində hətta özlərinin ən qatı təbliğatçıları belə artıq yavaş-yavaş efirdən öz etirazlarını bildirməyə başlayıblar ki, niyə belə olmalıdır? Nəyə görə bucür biz danışmalıyıq? Və yaxud da ha, bizə verdiyiniz vəhdətlər. Bu sayaq etirazlar gələn kimi görürsüz ki, artıq hər kəs bir şəkildə hərəkətə keçib və Putin deyir ki, heç kəs birmənalı şəkildə fikir ayrılığı yaradan feyanatlar verməməldi. Deyilməlidir ki, Bağdadda hər şey sakitlikdir. Yəni o dırnaq arasında deyirəm, məşhur ə, mahnıda olduğu kimi Bagdad evsyu spokoyna. Yəni heç bir şey yoxdur, hər şey plan üzrə gedir. Xeyr, sonra da biz ona görə tərk etmişik ki, çünki başqa bir planımız var. Bu ağ yalanlarla və yaxud da çəhrayı yalanlarla, bilmirəm, adını necə yalan qoyursuz, qoyun, Putin yenə də daxili auditoriyanı ə, demək, sakitləşdirməyə çalışır. Növbəti xəbərlərə davam edirik. Amerikadan Rusiyaya növbəti xəbərdarlıq gəlib. Dəyərli izləyicilər, sə yəni bu nə bir daha nüvə silahı ilə bağlı olan bir xəbərdarlıqdır. Belə ki Moskva-Vaşinqton arasında kritik görüş baş verib, belə ki Amerika mərkəzi kəşfiyyat idarəsinin direktoru Ulyan Bers Ankarada Rusiyalı həmkarı Sergey Narushkinlə bir araya gəlib, ağev görüşün təfərrudatları ilə bağlı açıqlama verib. Berent Rusiyalı həmkarının nüvə silahından istifadə etməmələri ilə bağlı xəbərdarlıq edib, bunun sülh görüşü olmadığını izah edən Vaşinqton Ukrayna hökuməti olmadan sir danışıqlarının baş tutmayacağını da dilə gətirib. Son zamanlar isə Rusiyanın nüvə silahı təhlükəsinin gücləndirilməsi Qərbi narahat elib və bu da təbii ki, həmin o görüşdə öz əksini tapıb. Yəni bir daha səsləndirirlər ki, əgər sülh istəyirsinizsə, nüvə müharibəsi ə, demək sözünü ə, demək dilinizə və nüvə silahı məsəsini dilinizə gətirməməlisiniz. Bu arada dəyərli izləyicilər bir başqa maraqlı açıqlama da general Zaluzhny ilə bağlıdır. General Zaluzhny yumruğunu masaya vurdu dəyərli izləyicilər və dedi ki, Rusiyanın kapitulyasiyadan başqa yolu yoxdur. Biz 2 gündənə barədə danışıdıq. Deyildi ki, ə, konkret olaraq hərbi elitada fikir ayrılıqları var. Putindən bağlı, Putinin strategiyasından bağlı generallar razılaşmırlar. İç üsyan generallar arasında olan Bəli, bu barədə danışırdıq mı? Danışırdıq. İndi fakt çıxdı ortaya, belə ki, General Zaluzny yumruğunu masaya vurdu, dəyərli izləyicilər. Belə ki, ötən həftə nüfuzlu Qərb kütləvi informasiya vasitələri Amerika və Avropa müttəfiqlərinin Ukraynanın siyasi rəhbərliyinə Rusiya ilə danışıqlar, e, demək, qapısını açıq qoymaq üçün e, konkret olaraq təzyiqlər etdiyi barədə xəbərlər yaymışdı və həmin o xəbərlərdə Diplomatik mənbələrdən verilən məlumatlara görə Vaşinqton və Brüssel prezident Vladimir Zelenskinin sərt mövqeyindən narazıdır və onun yumşaldılmasını istilər. Xatırladaq ki, Zelenski fərmanı imzalayaraq Rusiya ilə danışıqlara getməyi özünə qadağan edib. Bu məlumatlardan sonra birbaşa da Ukrayna prezidenti onun köməkçiləri, habelə xarici işlər naziri Dmitri Kuleba Ukraynanın ərazi bütövlüyünün bərpası, işğala son qoyulması şərti ilə Rusiya ilə danışıqlar masasına oturmağa ə, demək hazır olduğunu bəyan etdi eləyiblər. Və bu arada nə baş verib? Yumruq və ə, belə deyək, bu məsələdə Ukrayna ordusunun baş komandanının mövqeyi. Ukrayna ordusunun baş komandanı Valeri Zaluzhny isə bəyan eliyib ki, Ukrayna əskərləri konkret olaraq heç bir danışıqları, razılaşmaları və kompromis qərarları qəbul etməyəcək. Ukrayna prezidenti Zelenski isə G20-nin İndoneziyada keçirilən sammitinin iştirakçılarına müraciət edib. Prezident video müraciətində dünya liderlərinin Rusiyanı Ukraynaya qarşı apardığı müharibəni dayandırmağa çağırır. Ukraynaya qarşı müharibənin dayandırılması üçün e, demək vaxt çatır və biz Rusiya öz qüvvələrini gücləndirmək üçün imkan verə bilmərik. Mən əminəm ki, bu müharibəni dayandırmaq zamanı gəlib çatdı, prezident deyib ki, müharibənin başa çatması üçün Rusiya öz qoşunlarını çıxarmalı, vurduğu zərərə görə kompensasiya ödəməli və Ukraynanın ərazi bütövlüyünü təsdiqləməlidir Zelenski. Həmçinin müharibədən sonrakı təhlükəsizlik sisteminin möhkəmləndirilməsi üçün beynəlxalq konfrans çağırılmasını da təklif edib. Yəni müşahidəçilərə görə Zaluzhnin məlum bəyanatı hansısa kompromislər hesabına müharibəni dayandırmaq istəyən daxili və xarici qüvvələrə ciddi bir mesajdır. Hətta prezident Zelenski də onun mövqeyini nəzərə almadan hər hansı addım ata

dəki həftələrdə gözlənən odur ki, Rusiya hakimiyyəti Ukrayna ilə çıxmaq barədə siyasi qərar qəbul etməsə, müharibə daha şiddətlə davam edəcək və işğalçı ordunun dəhşətli itkiləri və iflası da labüdtdür. Çünki gedişat rus ordusunun müqavimət gücünü sürətlə itirdiyini və bütün alətlərin sıradan çıxdığını göstərir. Prezident Putin-in xarici ölkə vətəndaşlığını qəbul etmiş rusları orduya dəvət etməsi barədə fərmanı da həmin o demoralizasiyadan xəbər verir. Gördüyünüz kimi, Ukrayna ordusunun komandanı buruğuna masaya burur Rusiya ordusunun generalları isə vəziyyətin bucür davam etmək ə demək iktidarında olmaması ilə bağlı ə, demək öz fikirlərini səsləndirirlər və ilk çatırdı da artıq gəlməkdədi Rusiya generalları arasından. Növbəti xəbərlərlə davam edirik və Kremldən artıq açıqlama gəlib, dəyərli izləyicilər Ukraynada xüsusi əməliyyat davam edəcək deyə Rusiya silahlı qüvvələrinin Ukraynadakı xüsusi əməliyyatı davam edəcək. Bunu Kremlin mətbuat katibi Dmitri Peskov bildirib. Onun sözlərinə görə Ukrayna de facto və de jure danışıqlar apara bilmir və apara barmaq istəmir və xüsusi əməliyyat davam edəcək deyə o bildirib. Pskov-Xersonun regionun paytaxtı olaraq qalıb qalmaması sualına isə belə cavab verib ki, Xerson Rusiya Federasiyasının tərkibində regionun paytaxtı olaraq qalır, başqa qərar isə qəbul edilmir. Kremlin sözçüsü Fransa prezidenti Emmanuel Macronun Ukrayna ilə bağlı danışıqlar prosesinə çağırışı haqqında danışarkən Rusiyanın danışıqlar masasını görmədiyini də söylüyüb. Yəni məsələ bu dərəcədə ə, demək ki, yərgin olaraq davam etməkdədir. Növbəti xəbərlərə davam edirik və bizi izləyən bütün tamaşaçılarımızı bir daha salamlamaqla yanaşı, onlardan ə, demək verilişimizi bəyənib paylaşmalarını rica edirəm. Amma bu gün eyni zamanda Ramiz Mehciyev cəbhəsində də maraqlı protestlər baş verib. Belə ki, çoxdan durunduğumuz Prezident Administrasiyasının ex rəhbəri Ramiz Mehciyev cəbhəsindən də xəbərlər var, dəyərli izləyicilər. Prezident Administrasiyasının sabiq rəhbəri Amiyanın, keçmiş prezident Ramiz Mehtiyev, sabiq Təhsil Naziri Misir Mərdanovunun haqqında nəsləndirdiyi fikirlərə münasibət bildirib Ramiz Meytiev Unikala açıqlamasında deyib deyib ki, e, demək, bilirsiniz, mən bu məsələlərə cavab vermək istəmirəm. E, çünki o buna layiq olan adam deyil deyə o qeyd edib. Xatırladınız ki, Misir Mərdanov Ramiz Mehtiyev Amiyanı e, Misir Mərdanova bildirib ki, Ramiz Mehtiyev Amiyanı geriyə sürklüyüb, əlavə edib ki, Ramiz Mehtiyevin qabiliyyəti ancaq buna çatardı. Sitat. Həmo bunu bilir, o cümlədən də mən yerə gəlmişkən, bir zaman mən rəsmi şəkildə onu tənqid etmişəm. Ramiz Mehtiyev Azərbaycan üçün heç vaxt xeyir gətirəsi şəxs olmayıb. Hətta prezident administrasiyasında işlədiyi dövrdə belə. Mən onu çox yaxşı tanıyıram. Əvvəl mərkəzi ə, demək komitetin katibi olub, amma heç vaxt Azərbaycana xeyir verməyib. Bilirsinizmi, onun ailəsi belə Azərbaycanlı deyil. Ondan nə gözləyəsən? Əslində Misir Mərdanov indi bu məsələdə ə, demək çıxış etməsi də təsadüf da, ə, xarakter daşımır, dəyərli izləyicilər. Əgər danışırsa, deməli bir başqa proseslər də gedir Ramiz Mehdiyev ətrafında Ramiz Mehdiyev isidə eləyir ki, mən bu mövzu ilə bağlı ümumiyyətlə danışmaq istəmirəm və danışmayacam da. Dəyərli izləyicilər növbəti xəbərlərə yenə davam edirik. Bizi izləyən bütün tamaşaçılarımızı salamlamaqla yanaşı onlardan Verilişimizi bir dəfə bəyənib, bir dəfə də paylaşmaqla bağlı ricamı eləyirəm, çünki gərgin bir gündən var. Bir daha xatırladıram ki, Paşinyan cəbhəsindən gələn növbəti və həyansız açıqlama bir çox kartları da bizim üçün açıq edir. Çünki biz görürük ki, Paşinyan yenidən hardansa bir güc alıb və bu gücün nəticəsində Azərbaycana yenə meydan oxumağa çalışır. Bu meydan oxumanın nəticəsi necə olacaq? Bu arada İlham Əliyev isə Albaniyə gedib bu barədə rəsmi xəbərlər yayılmaqdadır dəyərli izləyicilər Azərbaycan prezidenti İlham Əliyev noyabrın 15-də Albaniyə dövlət səfərinə gedib hər iki ölkənin dövlət bayrağının qaldırıldığı, dalalğandığı Tirana şəhərinin Beynəlxalq Havalimanında prezident İlham Əliyevin şərəfinə fəxri qaraqavul dəstəsi də düzülüb. Dövlət başçısının Albaniyanın baş nazirinin müavini İnfrastruktur və Energetika Naziri xanım Belinda Balluku və digər rəsmi şəxslər də qarşılayıblar. Və demək Putinlə bağlı bir başqa açıqlamada gəlib dəyərli izləyicilər bunu da Rişi sınaq deyib, deyib, Putin dünya liderləri ilə üzləşməyə hazır olmalıdır. Artıq günlərdir Putin G20-yə qatılacaqmı, niyə qatılmır, səhhətim imkan vermir, onun dünya liderləri tərəfindən izqoy vəziyyətdə olması və yaxud onu ignor edəcəklərindənmi qorxur deyə suallar var idi. Rusiya prezidenti Vladimir Putin G20 sammitində dünya liderləri ilə qarşılaşmağa hazır olmalı idi. Apan Britaniya Terrorusun xəbərinə görə bunu Britaniyanın baş naziri Rishi Sunak Balıda keçirilən G20 sammiti zamanı çıxışında deyib. O bildirib ki, Rusiyanın Ukraynanı tərk etməsi dünya siyasətində ən böyük dəyişikliyi yaradacaq. Rusiyanın xarici işlər naziri Sergey Lavrovun da iştirak etdiyi sammitin açılış sessiyasında Rishi Sunak Ukraynanın işğal edilməsini və mülki əhalinin hədəf alınmasını pisləyib və dünya liderlərinin bunun beynəlxalq nizama yaratdığı təhlükə barədə xəbərdarlıq edib. O bildirib ki, tək bir insanın bütün bunları dəyiştirmək gücü var. Maraqlıdır ki, Putin burada bizə qoşula bilməyib, burada olsaydı biz məsələləri həll edə bilərdik deyə baş nazir çıxışında bildirib. İndi bütün hallarda Putin o tədbirdə iştirak etməyəcək və ə, demək, verəcəyi mesajlar da artıq ə, demək verməkdə olduğu mesajlar da artıq heç bir əhəmiyyət daşımır, çünki ə, daha öncədə bu sayıq görüşlərdə o dünya liderləri tərəfindən dəfələrlə ignora məruz qalıb. Növbəti xəbərlərlə davam edirik. Bizi izləyən bütün tamaşaçılarımızı salamlamaqla yanaşı, Köçəriyan və Sərkisyan cəphəsində nələr baş verir, o barədə danışaq. Çünki dedim axı, Ermənistanda ciddi bir hərəkətlənmə var. Köçəriyan və Sərkisyan küçədə bacarmadı və geri qayıtdı. Erməni mediyası bu barədə yazır, bu ikilik İkili və bu cütlük nə etməyə çalışırlar? Ermənistan və Şərəfin var fraksiyaları parlamentin iclasına geri dönüblər. Bu barədə erməni mediyası məlumat yayıb və bildirilib ki, müxalifət uzun müddət küçə mübarizəsi səbəbindən parlamentin iclasını boykot edib, lakin heç bir nəticə əldə etmədiklər üçün geri qayıtmağa da məcbur olublar. Ermənistan blokunun deputatı Ağvan Vardanyan bildirib ki, hazırda köçə müharibəsində bir fasilədir. Ona görə də parlamentə dönməyə qərar veriblər. Qeyd edilək ki, Ermənistan və Şərəfin var fraksiyaları sabiq prezidentlər Robert Köçəryan və Serj Sarkisyana aiddir. Fraksiya deputatları apreldən parlamentin iclaslarını boykot edirdilər. İndi isə artıq parlamentə qayıdıblar. Bu isə demək bir çox məsələlərdə ipucu verməyə ə, kifayət eləyir. Bu arada qarşıda ağır döyüşlər var deyə bir proqnoz var, daha dəqiq desək bir açıqlama var. Bunu da Pentagon, yəni nüfuzlu bir təşkilat yayib. Belə ki, Xersonun azad edilməsi Ukrayna üçün mühüm nailiyyət idi, lakin ruslar deyəsən işğal olunmuş ərazilərin qalan hissəsini tərk etmək fikrində değillər. Bu barədə Pentagon məlumat yayib. Çoxları düşünür ki, bundan sonra mərhələ, o necə deyirlər, məşhur məsəldə kimi çorab sökü hücumu davam eləyəcəkmi, gələcəkmi? Ə, Ruslar geriləyə, geriləyə, demək ki, öz yerlərinə qayıdacaqlar, amma eyni zamanda Pentagon deyir ki, bundan sonrakı mərhələ daha ağır döyüşlərlə müşayiət olunacaq. Ukrayna qüvvələri əldə olunan nailiyyətləri möhkəmləndirməyə davam edir. Hazırda onlar rusların qoyduğu mayinələri və minaları təmizləməklə məşğuldurlar. Ukraynalılar rusların getməmişdən əvvəl vurduğu ziyanı qiymətləndirirlər. Rusların Xersonun mülki infrastrukturuna, su təchizatı və digər kommunal xidmətlərə xeyli ziyan vurduğunu düşünməyə əsas var. Ruslar deyəsən işğal olmuş Ukraynanın qalan hissəsini tərk etmək istəmlər, qarşıda olduqca ağır döyüşlər var deyə məlumatda bildirilir. Eyni zamanda qeyd olunur ki, qışın yaxınlaşması ilə Ukraynada da hərbi əməliyyatların səngiməsi mümkündür, lakin Amerikanın Ukraynaya dəstəyinin ləngiməsi isə proqnozlaşdırılmır. Yəni dəstəklər gələcək, amma ə, demək bu ə, məsələ hələ də müzakirə olunmaqdadır. Dəyərli izləyicilər, Ermənistan isə sərhəddə növbəti bir təxribata hazırlaşır. Heyrətamiz bir iddia var. Yəni əslində heyrətamiz deməyəm, çünki bu məsələ ilə bağlı zaten açıqlamalar gəlməkdədi. Ermənistan Azərbaycanla şərhti sərhədddə Yeni silahlı təxribata hazırlaşır. Bu barədə Kalibrazın hazırladığı materialda bildirilir. Dəyərlilə izləyicilər, qeyd olunur ki, Mülki Müqavilə fraksiyasından olan deputat Armen Khaçatryan parlamentdə jurnalistlərlə söhbətində Ermənistan tərəfindən mühəndis texniki işlər fəal şəkildə davam edir. Bəzi ərazilərdə işçə e, demək işlər artıq tamamlanıb, bu işlər heç də sərhədin delimitasiyası perspektivi ilə şərtlənmir. Kalibraz qeyd edib ki, böyük ehtimalla Ermənistan ordusunun Azərbaycan qarşı növbəti silahlı təxribat törətmək üçün öz mövqelərini fəal şəkildə gücləndirdiyini iddia etmək. Onlar Ermənistan arasında Avropa İttifaqının qiymətləndirmə missiyasının olduğunu nəzərə alsaq, İrəvan Avropalılar qarşısında təcavüz qurbanı kimi görünmək üçün silahlı toqquşmalara başlamağa hazırdır deyə Calibraz bu barədə qeyd edib. Yəni gözlənilir və indiki halda şərti sərhədddə yeni silahlı təxribatlar ola bilər. Artıq informasiyalar bu yöndə gəlməkdədir. Yəni vəziyyət bizim düşündüyümüzdən, bizim təxmin etdiyimizdən daha qələzdir, dəyərli izləyicilər. Bir daha və bir daha efirimizə qoşulan tamaşaçılarımıza təbii ki, verilişimizi bəyənib paylaşmağı rica etməklə yanaşı, Paşinyandan gələn həyasız bəyanatı da demək çatdırmaq istəyirəm. Bəli, Paşinyan o məşhur məsəldə deyildiyi kimi, deyəsən şir ürəyib, hər görüşdə boynunu bükən, demək məğlubiyyət və demək təslimçilik görüntüsü yaradan, amma görüşlərdən sonra Yeni manevrlər edən yay İranın qucağında, ya Rusiyanın qucağında oturan Paşinyan bu dəfə şir ürəyi yemişcəsinə açıqlama verib. Dəyərlilər izləyicilər və bu açıqlama əslində o məşhur təxribat dediyimiz o təxribatlarla bağlı açıqlamanı da ə, demək qətillasdır. Nikol Paşinyan deyib ki, Azərbaycan prezidenti Əliyev Noyabrın 8-də hərbi formada, hərbi auditoriya qarşısında təhdid edici və aqressiv çıxışında deyib ki Sisian, Gorus, Qafan və Ermənistanın digər şəhərləri onun gözü qarşısındadır və Ermənistan bunun nə demək olduğunu anlayır. Son cümləyə fikir verərək Paşinyan qeyd eləyib ki, bu dinc əhalini həyasızcasına terrorizə etməkdir. Əslində bu açıqlamalar artıq Paşinyanın məşhur məsələ dediyi deildiyi kimi suyunun qaynadığını göstərir və Paşinyana artıq yeri və həddi göstərilməli. Böyük ehtimalla İrandan güc alan, İranla bağlı, ə, demək dəstəyi alandan sonra, ə, demək, daha da ürəklənən Paşinyan öz layiqli cavabını ordumuz tərəfindən və təbii ki, ali başkomandanın verəcəyi göstərişlər e, nəticəsində almış olacaq. Növbəti xəbərlərə davam edirik. Prezidentlər mətbuata bəyanatlarla çıxış ediblər, dəyərli izləyicilər. Söhbət hansı bəyanatdan gedir? Noyabrın 5-də tək bək tək görüş başa çatdıqdan sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Albaniya Respublikasının prezidenti Bayram Bey qayı mətbuata bəyanatla çıxış ediblər. Bu barədə prezidentin mətbuat xidməti məlumat verib. Bu arada dəyərli izləyicilər, Patruşevdə Qərbi meydan oxuyub bir tərəfdən Paşinyan meydan oxuyur, digər bir tərəfdən Patruşev meydan oxuyur və deyir: "Putin'in tapşırıqları icra ediləcək." Patruşev də deyəsən, məlum məsələdə deyildiyi kimi qurd ürəyi yeyib. Patruşevin açıqlaması dünyada yeni bir abahava yaradıb. Patruşev Bryanskda Rusiyanın mərkəzi hissəsində təhlükəsizlik məsələləri ilə bağlı keçirilən iclasda belə deyib: "Rusiya Federasiyası Təhlükəsizlik Şurasının katibi Nikolay Patruşev deyib ki, Ukrayna Qərbdən hərbi yardım göstərməsinə Bağmayaraq Moskva xüsusi hərbi əməliyyatın tapşırıqları yerinə yetirəcək. Belə ki, kollektiv Qərbin ə, Ukrayna rejiminə göstərdiyi hərbi yardıma baxmayaraq Rusiya prezidentinin müəyyən etdiyi xüsusi hərbi əməliyyatın tapşırıqları yerinə yetiriləcək. Nikolay Patruşev bildirib ki, Ukraynanın neonasizmidən azad edilməsi dünyada sabitlik və təhlükəsizliyin bərpasının başlanğıcı olacaq. Fikir verirsinizmi? Yəni, həqiqətən də ə, Bütün dünyada izqoy vəziyyətdədilər, rəzil vəziyyətdədilər, rus orsu tanımar olub ama yenə də dünyaya meydan oxumaqda davam edirlər. Deyir bu gün Rusiya kollektiv qərb in dəstəyi ilə dirçələn Əniu onasis Kiyev rejiminin əvvəl qızışmış rus fobiyaya qarşı mübarizə aparır, Ukrayนาดakı rus dillə halini soyqırımından qoruyur və BMT-nin fundamental prinsipləri əsasında isə beynəlxalq hüququ müdafiə edir. Təhlükəsiz şurasının katibi bildirib ki, Ukraynaya verilən öldürücü silahlar eləcə də Kiyev əorunda döyüşən xarici muzdular Rusiya ordusu üçün prioritet hədəflərdir. Bunlar hələ də hədəflərdən danışılır, gerçəkdən də insan xəbərverişi aparsa belə gülüşünü saxlaya bilmir. Partruşev qeyd edir ki, Ki, Ukraynanın kəşfiyyat və təxribat qrupları Rusiyanın mərkəzi hissəsində, xüsusilə də sərhəd yanı rayonlarda güclənib deyir. Son vaxtlar sərhəd yanı rayonlarda vəziyyət Ukrayna tərəfinin reaktiv sistemlərindən artilleriya və pilotsuz uçuş aparatlarından istifadə etməklə yaşayış məntəqələrinin sistemli şəkildə atəşə tutulması ilə xarakterizə olunur. Patruşevin sözlərinə görə radikal və ekstremist strukturların terror aktları törətmək niyyəti ilə Rusiya ərazisinə soxulmaq cəhdləri isə xeyli güclənibdir. Həyat təminatı obyektlərinin O cümlədə nəqliyyat və yanacaq energetika komplekslərinin fəaliyyətinə qəsdən müdaxilə faktları var deyə Patruşev açıqlamasında bildirib. Yəni demək istəyir ki, biz əlimizdən gələni edirik və etməyə də davam eləyəcəyik, amma Qərbə də yenə meydan oxuyur ki, biz Putinim bütün tapşırıqlarını icra eləyəcək kollektiv qərb Ukraynaya nə qədər yardım edirsə etsin biz bu məsələdə giriləməyəcəyik. Bilmirəm bu e, yəqin ki e, demək e, Kremldən gələn bir göstərişdir. E, o baxımdan ki e, bu açıqlamalar e, həm də daxili auditoriyaya hesablanmış detallardır. Gələnil dünyanın nə gözləyir deyə bir sual var. Məşhur ekstra sesdən proqnoz səslənib. Dəyərlilər izləyicilər, Moskvada yaşayan Azərbaycanlı ekstra ses Zirəddin Rəzayev 2023-cü 2023-cü ildə ilə bağlı dünya izra proqnozlarını Baku TV-ya danışıb. O 2023-cü ilin proqnozlarının o qədər də ürək açan olmadığını deyib. Deyib mən 2022-ci il haqqında danışarkən bu ilin müharibə və aqressiya ili olacağını demişdi. İkimin 23-cü ilisə sənaye və ticarət tərəfdaşatı sahəsində yaxşı il olmayacaq. Rusiya müharibəsi bu ildə sona çatmalıdır. İran və Qazaxstan üçün isə o qədər də rahat il olmayacaq deyə qeyd edib zaman-zaman bütün dünyanın gərgin xəbər gündəminin ə, demək yanında paralel olaraq biz ə, demək bu xəbərlərə də ə, demək ə, diqqət yetirməliyik. Nəyə görə bəzən də ekstra sensin bir tutaq ki Van qənənənin zamanında ə, dediyi proqnozlar bəzən ciddi şəkildə xatırlatma ilə əhəmiyyət daşıyır. Bu arada Ukrayna ilə bağlı bir şok proqnoz gəlib, dəyərlilər izləyicilər, ağır döyüşlər hələ qarşıdadır. Rusiya qoşunları Ukraynanın işğal olunmuş qalan ərazilərini tərk etmək fikrində deyil. Ağır döyüşlər gedir belə bir proqnozla Pentagonun yüksək rütbəli rəsmisi brifinqdə çıxış edib, belə daha ağır döyüşlər, daha gərgin döyüşlər gözlənilir. Qeyd edilir ki, bizim hesablamalarımıza görə rus qoşunları çayın şərq sahilinə doğru irəliləyərək müdafiə xətləri yaradıblar və bununla da Ərazinin əhəmiyyətli hissəsini, o cümlədən Xerson şəhərini Ukraynalılara veriblər, ancaq ağır döyüşlər hələ qarşıdadır, lakin Xerson şəhərinin azad edilməsi mühüm nailiyyətdir və Ukrayna xalqının dözümlülüyünün, qətiyyətinin və əzmkarlığının sübutudur, deyə Pentagonun yüksək rəhbəri, yüksək rütbəli rəsmisi döyüşlərin hələ daha ağır, e, demək, olacağını da e, bildirib. Dəyərli izləyicilər, deyidiyimiz kimi görünən odur ki, biz yaxın günlərdə və eləcə də yaxın hətta saatlarda deyək Qarabağla bağlı gərgin protestlərin şahidi ola bilərik. Çünki Xankənddəki separatçıların tərkislah edilməsi məsələsi ciddi şəkildə müzakirə olunur. Bunun təbii ki, nəticəsi də olacaq. Bunu ə, demək, ə, belə deyək ki, açıklamalarında Ermənni tərəfi bildirir. Bu barədə Erməni deputatdan da bir açıqlama gəlib ki, orduda və xəstəxanalarda hal-hazırda ixtisarlar gedir. Nəyə görə bunu bilmirəm, amma yerli mətbuatın müsahibəsində Ermənistan parlamentinin Ədalət fraksiyasının deputatı Metaxi Akopyan bildirib ki, Rus sülh məramlarının nəzarət etdiyi ərazidə Xocavənd rayonunda hərbi hospital bu yaxınlarda bağlanıb və işçilərə də bununla bağlı heç bir izahat verilməyib. Deputat bildirib ki, uzun müddətdir ki, hiləgərliklə əvvəlcə ordunun zabit korpusunda, sonra isə aşağıdakı stat ə, demək ə, ştatda ixtisarlar aparılıb, indi isə tibb müəssisələrinə keçiblər. Xankəndi xəstəxanası da deyib eyni vəziyyətdədir. Bəzi proseslər gedir və tamamilə aydındır ki, hər şey silahlaşmağa doğru gedir. Bununla bağlı isə işimiz var, amma mən özümüzü qabaqlamaq və mötərzələri açmaq istəmirəm deyə akopiyan bildirib deputat bununla bağlı ə, demək bildirib ki, ə, bütün bunların İrabanın təziqi nəticəsində olması da gözləniləndir. Deyir, güman edirəm ki, paşınıyanın göstərişi ilə həyata keçirilir və eyni zamanda demək bu da Azərbaycan tərəfindən təlimatlandırılıb. Yəni artıq Ermənistanda belə bir abuhava var ki, Azərbaycan tərəfi qərarını verib Azərbaycan tərəfi təlimatını verib, Ermənistan da onun dediklərini yerinə yetirir və bu boşaldılma, bu işlərə heç bir izahatın verilməməsi, hərbi hospitalin bağlanması və sair məsələləri Azərbaycanın göstərişi ilə həyata keçirilən proseslərdə Ermənistandakı bu abhava ciddi şəkildə, demək, müzakirə olunur, çünki Ermənilər bu məsələdə demək, təlaş içərisindədirlər. Nöbətə xəbərlə davam edirik. Bizi izləyən bütün tamaşaçılarımızı demək ki, salamlamaqla yanaşı onlardan verilişimizi bəyənib paylaşmalarını rica eləyirəm. İran hipersəs raketlərlə təhdidlərə başlayıb İrandan gələn hümlərlə də müzakirə etməli. Tehran yeni uzaq mənzilli raketlərin sınağına həyata keçirib, hipersəs raketi Tel Avivdə 4 dəqiqə ərzində çata bilər, hərbi analitik hədəfləri açıqlayıb. Yəni İran klerikal rejimi, ə, ə, demək, getdikcə öz xalqına həm də bölgə dövlətləri və xalqları üçün böyük təhlükə olmaqda davam edir və buna dair növbəti faktı göstərmək olar. Keçən həftə İran yeni uzaq mənzilli raketlərin sınağını həyata keçirib. Tehran Times-ın yazdığına görə, yeni hipersəs raketi və 4 dəqiqə ərzində çata bilər. İran yenə də bütün dünyaya meydan oxumaqda davam edir. Təbii ki, bunun nəticəsi artıq bəyanatlar və digər başqa həmlələr nəticəsində ə, demək gəlməkdədir. Rusiya ordusu bu kəndi ələ keçirib. Dəyərli izləyicilər, Rusiya ə, Ukrayna müharibəsindəki detalları da nəzərinizə çatdıram, yeni açıqlamaları. Rusiya ordusu Donetsk vilayətinin Opytnaya yaşayış məntəqəsini ələ keçirib. Bu barədə Donetsk separatçıları məlumat yayıblar. Bir müddət öncə 1-ci Slaviyansk brigadasının komandir müavini Alek Garlenko Ukrayna ordusunun Opytnaya yaşayış məntəqəsindəki mövqelərindən kiril çəkildiyini açıqlamışdır. Dəyərlilər izləyicilər bir başqa diqqət çəkən səfər isə Mişustinin səfəridir. Mişustin Bakıya gəlir. Əgər Mişustin Bakıya gəlirsə, Rusiya Demək, e, demək bu barədə artıq e, hansı addımlar atır? Bunu bir rutin tədbir kimi qiymətləndirmək olar mı? Rutin bir e, səfər kimi qiymətləndirmək olar mı? Noyabrın 17-sində Bakıda 11-ci Azərbaycan-Rusiya regionlararası forumu keçiriləcək. Nazirlər kabinetindən verilən məlumata görə Azərbaycan və Rusiyanın baş nazirləri Əli Əsədov və Mikhail Mishustin forumda iştirak eləyəcəklər. Forumda iqtisadi, nəqliyyat, aqrar sənaye, humanitar əlaqələr, kiçik və orta sahibkarlığq sahəsində Əməkdaşlıq, qarşılıqlı investisiya və təhsillə bağlı məsələlərdə müzakirə olunacaq müxtəlif sahələrdə əməkdaşlığa dair sənədlərin imzalanacağı da gözlənilir. Forumda Azərbaycan və Rusiya hökumətinin üzvləri, işgüzar dairələrin təmsilçiləri, həmçinin hər iki ölkənin müxtəlif bölgələrinin nümayəndələri də iştirak edəcəklər. Bütün hallarda bir, ə, demək Rusiya'dan ə, demək gələn bir ə demək tədbir varsa, danışan şəxs varsa, rəsmi varsa, bu onun xəbər verir ki, görüşdə təkcə demək tədbir çərçivəsində yox, eyni zamanda Qarabağla bağlı məsələlər də müzakirə oluna bilər. Putin bu İravan üçün intihar olar demişdi. Nə zaman demişdi və demək intar xarakterli addım nədən ibarətdir? Belə ki, Vladimir Putin 22 noyabr 2020-ci ildə Rusiya bir telekanalında qatıldığı proqramda və həmin ilin dekabrında keçirilən illik mətbuat konfransında Qarabağın beynəlxalq demək hüquqa görə Azərbaycanın suveren ərazisi olduğunu bəyan etmişdi. Buna görə də Rusiya Müdafiə Nazirliyinin Qarabağdakı vəziyyətlə bağlı verdiyi açıqlamalarda ərazilərimizin adını erməni dilində təhrif etməsi ilk növbədə öz dövlət on noyabr bəyanatının altında olan imzalarına və öz dövlət başçılarına etdikləri hörmətsizlikdir. Ciddi ölkələr isə belə addım atmırlar. İndi rus sülh məramlarının ərazilərimizin adını saxtalaşdırılması daxil olmaqla öz missiyalarını tam ziddə addımlar atması isə qəbul edilməzdir, çünki Müdafiə Nazirliyimiz və aidiyyəti orqanlar Rusiya dövlətinə və rus sülh məramlarına qəti xəbərdarlıq etməlidir. Ortada dövlət rəhbərləri tərəfindən imzalanmış bir ciddi bəyanat var və bu sənəd həyata keçirilməlidir. Əgər həyata keçirilməsə və rus sülməramlılar separatçılara qol qanad gərməyə davam etsə, Azərbaycan tamamilə bu sənəddən imtina hüququnu özündə saxlayır. Hal-hazırda həm Rusiyanın həm Ermənistanın birlikdə təxribatlar gəlməkdədir. Bunlar zaman-zaman özünü göstərir. Bizim sərhədlərimizdə, demək biz mərazilərimiz silah daşınması məsələsi olsun. Demək bölgələrimizin adları saxtalaşdırılması məsələsi olsun, qanunsuz səfərlər məsələsi olsun, sülm məramlarının nəzarət etdiyi bölgədən Xankənddəki o böyük aksiyaya insanların getməsi olsun son bir ayda diqqətimizi çəkən və bizi qıcıqlandıran məqamlardandır və bu məsələdə artıq Azərbaycan öz sözünü deməlidir. Dəyərimiz kimi Xəvayəp Paşinyanla görüşür Blinken isə zəng gedir, dəyərli izləyicilər. Bayram, Bayramov isə Abdullayyanla danışıb, dəyərli izləyicilər, əcəba bu vəziyyəti necə dəyişəcək? Söhbət ondan görək, İranla Azərbaycan arasında son zamanlar gərgin münasibətlər var. Belə ki, Azərbaycan və İran xarici işlər nazirinin Nazirlərin telefon söhbəti münasibətlərdəki vəziyyəti normallaşdırmayacaq və bu 30 ildə oxşar telefon danışıqlarının qarşılıqlı səfərlərin, görüşlərin dost və qardaşlıq fikirlərinin çox şahid olmuşuq. Hətta 90-cı illərin sonlarında iki ölkənin təhlükəsizlik xidmətləri belə bir razılığa gəlmişdilər ki, bir-birimizə qarşı kəşfiyyat işləri aparılmasın. Nəticə isə bəllidir təbii ki, İndi görürsüz ki İranla olduqca gərginlik həddindəyik və nəticədə İranla gərginlik istəmədiyimiz halda Tehran münasibətlərini qırılma ə, demək mərhələsinə gətirib çıxarıb. Və bu sözləri politoloq Elxan Şahinovlu söyləyib. Dəyərli izləyicilər, o bildirib ki, münasibətlərin gərginləşməsinə Tehran rəvacibəri və münasibətlərin normallaşması üçün də ə, demək birinci addımı qarşı tərəf bir mənalı şəkildə atmalıdır. Birinci növbədə Zəngəzur dəhlizə əleyhinə daima səsləndirdikləri sərhədlərin dəyişdirilməsi Qırmızı çizgimizdir açıqlamalarına son verməli, Azərbaycan əleyhinə sərhəddə hərbi təlimlərdən imtina etməli Partlayışlarda Azərbaycan izi axtarmaqdan vaz keçmədilər. Bütün bunlara edəcəklərmi? Təbii ki, bu bir sual işarəsidir və çətin görünür. İran da qərar verən və Azərbaycana düşmən gözüylə baxan ali dini liderin ətrafı və Sepa generallarıdır. Prezident və Xarici İşlər Naziri isə sadəcə verilən qərarların icraçılarıdır. Ona görə də İran, demə, Xarici İşlər Naziri ilə telefon söhbətində Azərbaycanlı həmkarına verdiyi vədi yerinə yetirə bilməyəcək. Yəni indiki məqam da görüşlərdən böyük nəticə gözləmək lazım deyil deyə ekspertlər də bu cür düşünülürlər. Bəli dəyərli izləyicilər, son dəqiqə xəbərlərini TV Musavatda mən aparıcını seviştir, Mangilisin nəzərinizə çatdırıram. 1000-dən çox tamaşaçımız bizi izləyir və onlardan çox deməyə önəmli bir xahişim olacaq. Dəyərli izləyici, burdakı tamaşaçılarımızın hər biri lütfən verilişimizi bir dəfə bəyənib paylaşmaqla bizə dəstək olsun və biz qısa, çox qısa bir fasilə ilə sizinlə sağollaşırıq. Danışdığımız bu gərgin xəbərləri isə az sonra Ağ Partiyanın lideri Tural Abbas ilə müzakirə ilə gəcəyik. 10 dəqiqəlik fasilə çay için, nəfəs alın, bir qədər danışdığımız xəbərlərin havası ilə qalın. 10 dəqiqə sonra yenidən TV müsahibətdə, canlı debatda görüşmək üzrə deyirəm. Sağ olun, salamat qalın, görüşənə qədər.